Salam dostlar, bugün mən sizə YouTube üçün banner necə hazırlayacağınızı göstərəcəm. Bunun üçün bizə PicsArt proqramı lazım olacaq. Asan olsun deyənə sizə Google-dan banner yükləyəcəyik. Yəni ölçüləri uyğun gəlsin deyənə daha rahat olsun. Yəni onun üstündə öz bannerimizi hazırlayacaq. Google-da YouTube banner yazırıq. Buradan indi istədiyimiz banneri yükləyirik. Yükledikdən sonra proqramımıza daxil olur. 1, 2, 3, 1, 2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. Throw 'em back till I can't count. 1, 2, 3, 1, 2, 3, drink. Buradan isə şəklimizi seçəcəyik. Qaleriyaya daxil olub şəklimizi seçəcəyik və eyni ölçüdə çalışırıq ki, eyni ölçüdə şəkli qoyaq. İndi isə daxil oluruq və şəklin üzərinə bir rəng çəkəcəyik. İstədiyiniz rəngi çəkə bilərsiniz. Yəni mən isə ağ rəng çəkəcəm və bunu azaldırıq efektini daha az arxa şəkil görsənsin deyə. Digər tərəfə isə mən sadəcə seçəcəm, siz istəsəz başqa bir rəng seçə bilərsiniz. O artıq qalan sarıları isə pozma vasitəsilə silir. Sonra isə qaleriyadan əvvəlcədən hazırladığımız şəkli seçirik. Yəni bu şəkli siz yenə PicsArt vasitəsilə kəsə bilərsiniz. Mən bunu əvvəlcədən kəsmişdim, indi isə yerə qoyacağım. Keep my eyes full until morning light, 'cause I'm just holding on for tonight. Help me, I'm holding on for till life. Won't look down, won't open my eyes. Keep my eyes full until morning light, 'cause I'm just holding on for tonight, on for tonight. I'm gonna swing from the chandelier, from the chandelier. Bu loqoları da siz Google-dan tapa bilərsiniz. YouTube və Instagram loqo və ya Facebook loqo yazıb götürə bilərsiniz. Can't feel anything. When will I learn? I push it down, push it down. I'm the one for good.
2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. Throw 'em back till I can't count. 1, 2, 3, 1, 2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. Throw 'em back till I can't count. 1, 2, 3, 1, 2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. 1, 2, 3, 1, 2, 3, drink. Throw 'em back till I can't count. İndi isə Instagram adınızı oraya yaza bilərsiniz. Videomuz bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Kanala abunə olmağı unutmayın.